Asıl oğlan durur kanı qara, qız gəlməyib, gəl tapır qızı. Deyir ona ki, ay bir vəfa, bəs sən nöş gəlmədin, mən səni səhərəcən gözləmişəm. Qız deyir ki, düz danış, sən səhərəcən gözləməsən mən. Mən gəlmişdim, sən yatmışdın, sən yatmışdın, mən gəlmişdim. Necə yani, mən səni gözləmişəm, vaxt keçmişdi, nə var, necə gəlmişsən? İnanmırsan mənə, mən gəlmişdim qız deyir. Deyir, onda sən bir cibivə bax. Oğlan baxdı, nə var cibi? Deyir, baxsa yaxşılaşma. Baxır cibini əldə atır, iki dənə qoz. Deyir, bu nədir? Deyir, bax gördün, gəlmişdim. İki dənə qoz qoymuşam sənə. Deyir, nə mənaş qoyun, mənası. Deyir, mənası budur ki, sən eşqin nə olduğunu bilmir. Qız deyir ona ya, məhəbbətin nə olduğunu bilmirsən. Sən onu bilsəydin, yatmazdın. Aşıq yatmaz. Əcəbən lil muhibbi keyfə yənam, ərəblər bir söz deyirlər. Əcəbən lil muhibbi keyfə yənam, və nəv lil muhibbi həram. Necə ola bilər aşıq yatsın, aşıq yatmaz, aşıq yeməz, aşıq eşitməz, aşıq görməz, əncə öz sevgilisi, həqiqə aşıqdan söhbət gedir. Ona görə sən necə yatmışsan, yatmaq yuxu aşıqlara həramdır. Ona görə mən bu qozları qoydum, sən eşqin nə olduğunu bilmirsən. Qozu da ona görə qoymuşam bizim peki, get qoz-qoz oynamağı bundan isə. Sən bilmirsən eşq nədir, məhəbbət nədir. Ona görə mən burada deyirəm, gər dünyəvi olsa müvəqqətli məhəbbət dur, dünyədir. Deyilər adı mecazi, mecazıdır, geçicidir. Amma gər üxrəvi olduqda, ahirət var. Ahirət məkanı var. Üxrəvi oldu, yəni ilahi məhəbbət olduqda həqiqətdir məhəbbət. Ona deyilə həl, Sultan, bu gözəl neyməti vermiş sənə xalir, ta həşrə qədər səndə əmanət demək.